Bismillahirrahmanirrahim. Əziz və dəyərli izləyicilər. Allah Təala öz kitabında Süleyman əleyhissalam haqqında danışır. Görün Süleyman əleyhissalam nə deyir. Deyir ki: "Qala rabbi xfirli. Ey Rəbbim məni bağışla. Və habli mulkan la yanbaghi li ahadin min ba'di innaka antal wahhab." Ey Rəbbim məni bağışla. Və mənə məndən sonra heç kəsə verməyəcəyin bir mülk nəsib et. Həqiqətən sən bəxş edənsən. Görün nə mükəmməl bir duadır. Duada olan elmə baxın. Duada olan fiqhə baxın. Birinci nə istədi Allahdan? Günahlarının bağışlanmasını. Bütün peyğəmbərlər bizim üçün örnəkdir. İstər əməldə olsun, istər etiqadda olsun, əxlaq məsələləri, hər bir şey, hətta ibadətlərimizdə belə. Peyğəmbərlər bizim üçün örnəkdir. Görün necə gözəl bir duadır. Duasına fikir verir, nə istəyir Allahdan birinci? Dünyanı, mal dövləti, xeyir. Bəs nə? Günahlarının bağışlanmasını. Əf məğfirət istəyir. Allahın rəhmətini umur. Deyir ki, Allahım məni bağışla. Və bundan sonra artıq dünyavi ehtiyacını istəyir. Və ona qədər hər bir insan, hər bir mömin qul dünyasını istəməmişdən qabaq, öz ehtiyaclarını istəməmişdən qabaq gəlir Allahdan birinci növbədə məğfirət, bağışlanmağını istəsin, rəhm olunmağını istəsin. Bundan sonra digər dünyavi ehtiyaclar. Çünki günahlar maneədir ki, insan xeyirlərdən məhrum olur. Günahlar təsir edir insana, həyatına təsir edir, ömrünə təsir edir. Malındakı, mülkündəki xeyrə belə, bərəkətə belə təsir edir. Ona görə birinci bağışlanmağı diləmək lazımdır. Bağışlanmağı diləyəndən sonra artıq dünyavi ehtiyaclar istə. Bu, həqiqətən Allahla olan ədəblərdəndir. Birbaşa Allahdan dünyayı niyə istəyirsən ki? Axı, bu qədər günahlarımız var. Nə qədər əməllərimizdə naqisliyi var. Əsas insan qəlbini islah etməsi deyilmi? Əməllərini düzəltməsi deyilmi? Əsas budur. Bundan sonra, bəli, digər dünyavi ehtiyacları istə. İstə. Lakin birinci növbədə Allahdan bağışlanmaq istə. Həmçin, baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm, görün bizə nə öyrədi. Səhər və axşam zikirlərində Allahdan görün nə istəyirik. Hər sabah Allah Rəsulü bunu edərdi. Deyərdi ki, Allahumma, inni əsəlük ilmən nafiyən, və rizqan tayyibən və amələn mütəqabbələ. Ey Allahım, səndən faydalı ilm, halal ruzi, pak ruzi və salih əməl istəyirəm. Görün, duadakı fikhə baxın, ibrətə baxın. Birinci nə istədi? Dünya, xeyr. Nə istədi? İlm. Nəyə görə? Bu elmin sayəsində sən biləcəksən ki, qazandığın halal yoxsa haramdır. Bu elmin sayəsində biləcəksən ki, əməllərin doğrudur yoxsa yanlışdır. Salih əməl yoxsa günah dolu olan əməldir. Hamısı nəyin sayəsindədir? Bax, faydalı elmin sayəsində. Ona görə insan birinci növbədə axirəti üçün faydalı olanı istəməlidir. Günahının bağışlanmasını istəməlidir. Faydalı elm istəməlidir ki, Allaha gözəl bir şəkildə, bəsirətlə ibadət etsin. Xəta etdiyi zaman xətasını düzəldə bilsin. Ruzi qazandığı zaman halalını qazansın, əməl etdiyi zaman salih əməl etsin. Bunun üçün faydalı elm öyrənmək lazımdır. Bəli, faydalı elm. Və beləcə, bu qısa videoda səs çatdırmaq istədim buydu. Allah bizləri eşidib, faydalanan qullardan etsin. Və sallallahu və səlləm alə nəbiyyinə Muhammedin və alə alihi və sahbihi əcməyin.